izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Ukraynanın əks hücumları sayəsində Rusiya ordusu Xarkov ətrafındakı mövqelərindən geri çəkilməyə məcbur qalıb. Asavropa Birliği.com reporta istinadən xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmaları İnstitutunun yeni hesabatında bildirilib. Göründüyü kimi, Moskva nizamlı şəkildə geri çəkilməyə diqqət edir. Bu, o deməkdir ki, Ukrayna Xarkov uğrunda döyüşlərdə qalib gəlib. Ukrayna müdafiəçiləri Rusiya qoşunlarının Xarkovu mühasirəyə almasına mani olublar. Həmçinin Rusiya silahlı qüvvələri İzyum istiqamətindən hücum etmək istəsələr də bu uğursuz olub, hesabatda qeyd olunub. Bildirilib ki, Popasnadan şimala doğru irəliyən Rus qoşunları son sutka ərzində ciddi irəliyiş əldə etməyiblər. Hesabata əsasən, şimaldan cənuba yürüş edən Rus qoşunları Severski Donets çayını keçə bilməyib və bu zaman ciddi itki verib.